Həyəc yoldaşım 5 gündür COVID-dir. Hələ də test götürməyiblər. Skandalın böyüklüyünə baxırsınızmı? Bunu kimə qarşı eləyiblər? Bilirsinizmi? Azərbaycanın ən görkəmli media ekspertlərindən birinə qarşı, hüquq ekspertlərindən birinə qarşı, Əlaskər Məmmədliyə qarşı. Şənbə günü yoldaşım yüksək temperaturla xəstələndiyində dərhal şübhələndim və 814 qaynar xəttə zəng elədim. Bir neçə saat musiqi dinlədikdən sonra məlum oldu ki, telefonları musiqi çalayıb əkiliblər. Tərbiyəsizliyin həddini görürsüzmü? 814 qaynar xəttdir. Bir neçə saat musiqi dinlədikdən sonra məlum oldu ki, ümumiyyətlə telefonları götürmürlər. Ələsgər Məmmədli belə deyir. Qafqaz İnfo xəbər verir ki, bu barədə hüquqşünas Ələsgər Məmmədli öz sosial şəbəkə hesabında yazıb. O qeyd edib ki, həyat yoldaşı 5 gündür koronavirusa yoluxsa da səhiyyə qurumları hələ də gəlib lazımi analizi götürməyiblər. 39 saylı poliklinikanın sahə həkiminə zəng edib, vəziyyəti izah edib və COVID şübhəsi ilə bağlı dərhal test üçün səyyar aməkdaşlarının yönləndirilməsini xahiş edib. Həftə sonu olduğundan işləməliklərini bildirdilər və bununla bağlı yalnız qaynar xəttə zəng edəndə dedilər. Təbibin qaynar xəttinə 1542-yə zəng etdim. Mənə xeyir gözlədikdən sonra operator bildirdi ki, Bakı şəhərinə Səhiyyə Nazirliyi məsuliyyət daşıyır. Onlar da bazar günü işləmir, siz 1-ci gün 814-lə əlaqə saxlayın. Mən hər ehtimalı qarşı aptekə gedib COVID testi aldım və cəmi 3 dəqiqə əmrə yol alındı ki, COVID testinin nəticəsi pozitivdir. Mən bu nəticələrlə bazar günü təkrar 1542-yə və 814-ə zəng edib vəziyyəti izah etdim və xəstənin COVID testinin əslində pozitiv olduğunu, belə halda 1-ci gün məktəbə dərsə gedərsə, tərkəsi yoluxdura biləcəyini bildirdim. Bir tərəfdən də məktəb haqlı olaraq rəsmi portalda qeydiyyat yoxsa dərsə gəlməlisən deyərək baskı yaradır. İki arada bir tərəfdə qalmaq budur. Məktəb deyir dərsə gəlməlisən, COVID də burada COVID-i götürənlər də ölüblər, vəfat ediliblər. 814-dən 1542-dir. Hər ikisinin cavabı mənə bu oldu ki, bazar günü işləmirik. 1-ci gün 9-dan sonra zəng edin. Rusker Məmmədli qeyd edib ki, növbəti dəvə sahə həkimilə əlaqə saxlayıb, aptekdən alınan testin nəticəsini, işlədiyi məktəbin ünvanını, ev ünvanını və s. digər zəruri məlumatları göndərib. Xahiş etdim ki, xəstə COVID-dir və belə çıxması həm mənəvi, həm hüquqi məsuliyyət yaradır. Siz gəlib test götürün. Cavab bu oldu ki, biz səhiyyə nazirliyinə məlumat verəcəyik. Müraciət edənlər çoxdur, bəlkə 2-ci günə gələrlər. Təkrar 814-ə zəng etdim. Sırada 42, 42-ncisiz, 42-ncisiz deyib başlayan gözləmə. 40 dəqiqə müxtəlif caz musiqiləri dinlədikdən sonra operator xanım "Bu gün çox məşğuluq. Sabah 15:00-a 0:00-a dəq işləyirik. Siz poliklinikaya müraciət edin." deyib telefonu astı. Təkrar poliklinikayla əlaqə saxladım. Mənə dedilər ki, "Biz yazıb göndərmişik. Xəstə çoxdur. Qalanı bizlik deyil." 2-ci gündə belə zənglər ötür-ötürlərlə keçdi. 3-cü günə söz verdilər. Bu gün də bütün günü gözləyib arada bir neçə eləvə 8114-ə zəng edib uzun musiqilər eee altında terapiya keçdik. 5-inci 5 gündür ki, şəxsin COVID olduğunu bilindiyi halda bu rəzalət davam edir. Bu Azərbaycan səhiyyə sisteminin durumu. Dəfələrlə danışmışıq. Bu qısa mesaj xidmətlərinin başlarına dəysin. Durumu 814-ün, 1542-nin durumu. Saatlarla insanları arıya qoyurlar. Məsxəriyə qoy səhiyyə nazirliyi insanları. Təbib insanlarla alay edir. Budu ölkənin səhiyyə xidməti. Biz belə inkişaf eləyəcək. Bir ekspert, tanınmış bir sima Ərəskər Məmmətlí öz ailəsində, öz həyat yoldaşının testini bu ölkədə 5 günə etdirə bilmir amma özü testin nəticələrini bildirib məktəb deyilsə gəlməli isə səhiyyə nazirliyi isə təbib isə digər bizim bu xaraba tibb sahəsinin səhiyyə sahəsində məhkadaşları isə ötür-ötür oynamaqla məsuldurlar. Al sənə tibb xidməti